Bugün mən Ağdam məscidinə Məkkədən gətirdiyim Qurani Kərimi bağışladım. Mən xoşbəxt adamam ki, 4 dəfə Məkkə ziyarətində olmuşam və hər bir insanın ürəyində nə varsa mənim ürəyimdə də eyni duyğulardır. Etdiyim duaların arasında birinci duam torpaqlarımızın işğaldan azad edilməsi idi. Allahdan xahiş edirdim ki, mənə güc versin, biz torpaqları işğalçılardan azad edək. O xoşbəxtliyi bizə nəsib etsin. Və bugün burada vandallar tərəfindən dağılmış məscidin önündə deyirəm ki, xoşbəxt adamam. Və bir də Allaha şükür edirəm ki, mənim dualarımı eşidib, bu gücü mənə verib. Bu həqiqətən də tarixi günlər. Bəlkə də çox əsirlik Azərbaycan tarixində buna bənzər şərəfli və qürurlu günlər olur.